Necə yaşayırsınız burada? 1982-ci ildə rəhmətli Heydar Əliyev Şuşaya qışda gələndə yazmışdır. Oğlunu göylərdə tutan el gördüm Şuşada. 2003-cü ildə siz prezident seçkisinə gedəndə mətbuatda ilk dəfə canlı yayında mən sizə demişəm, gəlin təbrik edib demişəm, yolun qarasında sına bəxtini, yolun adı elə adlı sən üçün, Şuşaya yolları sən dolanmasan, bu dünya ömürlük dağdır sən üçün. Şükür ki, bu yolu dolandır. Sağ ol. Necə yaşayırsınız burada? Hər şey yaxşıdır. Şükür. Sağ biri. Sağ ol. İndi qardaş ölkələrin rəhbərləri də gəlib Şuşaya. Gözəl tədbir keçiriləcək. Bu Görkəm müəllim bizim rəssamdır. Ha, rəssam müəllim. Salam. Yeni əsərlər var? Var. Buyurun, gəlin baxın. İnşallah bir yer ayırmışıq. Ba, oradan görürəm balkonda. Bu yeni əsərdir də bu. Ay maşallah. Biz yer ayırırıq, onlar sərgiləşdirsinlər. İlham gəlib də sizə doğma vətənə qayıdandan sonra. Ərdilli məhəlləsi. Gəl. Necəsiz? Sağ ol, sən necəsin? Çox sağ olun, yaxşıyam. Gəl, təşəkkür edirək. Neçə yaşım var ki? Mənim 15 yaşım var. Bir dənə də bizim telefonda çıxdı. Haa, olur, əlbəttə. Türk dünyasının gənclər paytaxtının açarını bu qıza təqdim edilmiş. Haa, yaxşı. Sizin məktəbə də gedəcəksən də, yəni sizin tabu. Çox gözəl bir sözünüz var. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Yaşasın Azərbaycan xalqı. Eşq olsun Azərbaycan xalqına, Azərbaycan ordusuna. Sağ ol, gülüm. Sağ ol. Sağ ol. Çox sağ olun, minnətdarım. Salam, hələ vas privetsiyyət şüşəncə. Bizim qardaşımız Qırğızistan Respublikasının prezidenti. Yaşasın Türk dünyası.